Bismillahir-rahmanir-rahim. Allahumma salli ala Muhammadin ve ali Muhammad. Əziz möminlər, Allahın izni və inayəti ilə bu gün bir sual səssendləyəcək və o sualın cavabını oxuyub siz əzizlərin nəzərinə çatdırarız. Sualımız bundan ibarətdir. Paltarı yuyan maşınlar nəcis olmuş paltarı paç edir, yoxsa paç etmir? Bu sualın cavabını oxuyarıq inşallah. Ayetullah Seyyid Ali Sistaninin rəsmi saytından sistani.org-dan demək, Ali istiftaat ərəbcə bölməsində Ali istiftaat, yəni sual-cavablar və orada al-ghassalatul kahrabaiyya, yəni belə deyək ki, elektrikli, elektriklə işləyən al-qassalat, yəni yuyucu maşın. Xülasə bizim belə deyək də, örfümüzdə işlənən paltaryuyan maşın. Bir dənə sual-cavabdır. Bu sual-cavabı oxuyarıq və bu sual-cavabdan nəticə alarıq ki, görək paltaryuyan maşın necis olmuş paltarı yuduqdan sonra o paltar pak olur, yoxsa pak olmur? <coughs> Bismillah oxuyaq əs-sual. Əvvəla sualın əvvəlində paltaryanın bir növ belə 2-3 cümləmlə işini izah edir. Ondan sonra 3 dənə sual qoyur ki, bu sualları ta cavabın nəticəsində məlum olsun ki, pak edir yoxsa yox. Buyurur ki, Yuselul ma'il al-ghassalat el-avtomatiki yə birbaşərətən avtomatik yuyucu maşınlara, yəni belə deyək, elektrikli paltaryuyan maşınlara su çatır birbaşərətən. Min mail isala avul xazzan, məsələn, su borusundan və yaxud da su deyək ki, çəndən. Fərqi yoxdur. Ola bilər ki, su çəndən yığılan sudan birbaşa qoşulub paltaryuyana, yaxud məsələn, belə desək, ana xəttdən su borusundan birbaşa qoşulur. Xülasə həmin bunlardan buyurur paltaryuyanın içinə, paltaryuyana su yetişir çatır. Və kulləmə uğluka babul ğassala alal malabis zuvvidat bilma tilğayən. Hər o vaxtı ki e, paltaryuyanın qapısı bağlandı, ə e, paltaryuyan e, maşının içinə də həmin o paltarlar, libaslar atıldı. Dərhal qoşulur və su gəlib yetişir paltaryuyanın içinə. Bunu bucür izah eləyir. Yəni necə ki paltaryuyan, demək olar hər bir evdə var. Onun işindən danışır əvvəla. Yəni su gəlib çatır paltaryuyana, paltarlar yığılır onun içinə, qapı bağlanır, işə düşür və Tərhası su gəlib yetişir, paltarların üzərinə tökülür. Buyurur ki, 1. Bir. İndi birinci sualımız budur. Fa hal yatahaqqaq tadhirul malabis allati tughsal fi dakhiliha summa tushattaf bi ma'in jadidin tilqa'iyan wa law kanat mutanajjishatan bilbawl. Birinci sualımız budur. Sual nədir? Deyir ki, o paltarlar ki, sidiklə Sidiklə nəcis olub üzr istəyirəm. Yəni bowl sidiklə nəcis olub deyir. O paltarlar ki, onun daxilinə atılır və orada yuyulur. Ə birinci dəfə yuyulur, daha sonra yeni bir su ilə də belə deyək ki, durulanır. Bu sürətdə paltarların paçlanması müəqqəq olur yoxsa yox? Bir sözlə, yəni o paltarlar bu rejimdə paçlanır yoxsa yox? Bu bucür baş versə. Birinci sualımız budur. İkinci sual nədir? Hal yuhkam ala nafsil qassala bi tahara avalan. Buyurur ki, əvvəla həmin o paltaryanın içiçi var özü. Buyurur ki, onun özü paç olur yoxsa yox? Onun özü də paç sayılır yoxsa yox? İlk əvvələn. İkinci sual budur ki, e, yəni Həmin o paltaryanın özünə təharət hökmü şamil olur, yəni onun özü də paç sayılır, yoxsa yox. Üçüncü nədir? Ma hukmul buxar al-mutasa'id allazi yatahawval ila qatarat ma'in al-saqfi wal-jidaran, summa taqa'a al-malabis idha kana al-ma harran. Üçüncü sualımız da budur ki, o su paltaryanın içində bilirik ki, su qaynar olur. Buyurur su qaynar olduğu təqdirdə orda buxar yaranır və o buxar qalxır paltaryanın e, içində, bir növ belədir ki, paltaryanın damına, yuxarı hissəsinə və yanlarına. Buyurur buxar ordan qalxır, yəni bu isti su nəticəsində buxarlanma olur və bunun nəticəsində də çevrilir su qətirlərinə, yəni su damcılarına. Qətər adıma Yəni su qətirlərinə damcılarına çevrilir. Ordan da təqəu, summa təqəu alə-l-mələbə. Sonra gəlir paltarların üzərinə tökülür. Bu sürətdə e, o buxarın buxarlanma, buxarçı yaranır və e, paltaryan içindəki damına, yanlarına ki dəyir, orada suya çevrilir. Bunun hökmü nədir? Bu sualın özüdür. Yəni burada birinci paltaryanın işini əvvəli izah elədi. Sonra 3 dənə sual qoydu. Yəni paltarlar onun içində paçlanır. İkinci bu idi ki, paltaryanın özü də paçlanır, paçı sayılır. Üçüncü də bu idi ki, ordakı buxar yaranır. Buxardan da damcılar yaranır, tökülür paltarın üzərinə. Bunun hökmü nədir? Əl cavab. Yəni cavab buyurur. 1. Bir, birinciyə cavab verir. Birinci nə idi? dedik ki paltarya paltarlar onun daxilində yuyulur, sonra yeni bir su da gəlir, tökülür, durulanır və tamamlanır da belə deyək. İndi paltaryanların ən azı belə ki birinci dəfə su gəlir, tökülür, suyun arası kəsilir. Sonra həmin su sıxılır, gedir başqa boruya. Daha sonra ikinci dəfə, ən azı 2-3 dəfə bu proses iş gedir. Burda da birinci sual budur ki, bir dəfə yuldu daxilində Daha sonra yenidən su gəlir, tökülür. E, buyur, sidiklə necəs olsa bu paltar hökm olunar ki, paçdı, yoxsa yox. Buyurur, 1. Əl cavab 1. Bir. Birinci sualınıza cavab veririk. Ya tə haqqəqut təthir, buyur, paçlanma, paltarın paçlanmağı, yəni sidiklə necis olmuş mütənisidir. Niyə görə misal vurur? Çünki yuyulma məsələsində Sidiyin başqa necislərdən fərqi var. Sidikdə 2 dəfə yumaq lazımdır. O biri necislərdə 1 bir dəfə kifayət edir. Ona görə elə ən şiddətli olan sidikdir deyə onu misal vurur. Buyurur, paqlanma yəta haqqə qo. Paqlanma o zaman olar ki, izakanəzalik bilmail mutlaq. Əvvəla mütlək su ilə olsun. Mütlək su, yəni heç bir qatqısı, muzaf falan olmasın. Yəni paçılanma əvvəla onunla olmalıdır. Marrəteyn lilmutanajjis libaul. Sidiklə mütənəccis olan paltardır, libasdır, hər nəçə qoyulub onun içsinə marrəteyn iki dəfə yuyulmalıdır mütləq su ilə, adi təmiz paş suyu ilə, heç bir şeyin qatqısı olmayan. Valov bilkəsir alal ahvat. Hətta bir başa ara kəsilmədən olsa belə su, hətta biri var, gəlir Paltaryanın içinə yığılır bir miqdar su, ara kəsilir. Paltaryanın həmin o barabanın içində qalan su az susu sayılır və onun içində başlayır paltar yuyulmağı. Seyid buru ki, hətta fərz edək ki, o paltaryana gəlib çatan su çox sudur. Yəni e, arası kəsilməyən sudur. Seyid buru ki, hətta çox su ilə olsa belə, əl-Əhvad ehtiyata əsasən yenə də 2 dəfə bu yuyulma prosesi baş verməlidir. Çünki Əli e, baş sidiklə nəcis olanda o 2 dəfə yulmalıdır. Burda da həmin qaydanı tətbiq eləyir. Yəni paltarın məxusən xüsusi bir dəlili yoxdur şəriətdə. Ancaq e, paçlanma qaydaları nəcasətə aid olan, nə ki e, məsələn nəcis nəcasətin növü dəyişdikcə paçlanma qaydası da fərq eləyə bilər, dəyişə bilər. Vaxtı ki buyurur sualda ki sidik qeydi vurulub Buyurur sidilə bulaşmış libas onun içində o zaman paçlanır ki, mütləq su ilə, heç bir qatqısı olmayan adi su ilə 2 dəfə yuyulma olmalıdır. Wa marratan wahidatan li-ghayrih. Sididən qeyri bir şeylə necis olsa libas 1 dəfə kifayətdir. Adi su ilə 1 dəfə yuyulur, həmin suda çıxar paçlanır. Buyurur, indi o su ki ordan sıxılmalıdır, məsəl adi bir libası bir parçasını yuyanda paltarı yuyansız onu ki sıxmaq lazımdır onun qosaləsi suyu ki axıb getsin. Bu rəvəlayəq dehkunu infisal ma'il al-qasal asna'at tashfif biwasitat quwwat advaran la'usr. Buyurur ki normalda paltar yuyanda elimizdə onu sıxırıq onun qosaləsi özündə olan yığılan su xaric olur. Bu ki qayda da Seyid buyurur ki, bəs paltarı yuanda nəzurdur? Paltarı yuan nəzur eləyir, qüvvətli, qüvvətli şəkildə, güclü şəkildə onun fırlanması, dövrən eləməsi həmin onun suyunu sıxır və buraxır. Seyid buyurur ki, burda ki sıxma əllə bucur formada olmur, paltarıyanın özünün qüvvətli davaran, yəni fırlanması Səid buyurur ki, paltaryanın quvvətli fırlanması vasitəsilə də qurulanma prosesi olan vaxt əsna təşfif, təsrif, yəni qurulanma. Qurulanma əsnasında quvvətli fırlanma səbəbi ilə, vasitəsilə ki, orada suyu çıxır, axır gedir. Buyurur ki, layiqdır. Bunun da heç bir zərəri yoxdur, heç bir eyni yoxdur. Baxmayaraq ki, əllə sıxılmır ola bilər bir nəfər Fikirləşər ki, bəs o paltar onun içində elə fırlandı, bir miqdar su çıxdı, heç əllə sıxılmadı. Seyr budur ki, heç bir əybi yoxdur. Elə o qüvvətli fırlanma nəticəsində, qurulma prosesində, sıxılma prosesində suyun da axıb getməsi bu səhvlərin kifayət edir. Yəni bunu da bu barədə də narahat olmağa dəyməz. Demək, birinci burdan nə nəticə çıxdı? Burdan nəticə o çıxdı ki, ee insanlar buna diqqət etməlidir. Nəcis olan paltarı paltaryanı içinə qoydu. Su gəlib yetişir. Fərz edəliək ki, birinci yumada, deyək ki, yuyucu məhlulla qatışır və mütləq suluqdan çıxır. Yəni orada saf suyun özü qalmır. Məsələ qarışır, deyək ki, yuyucu toza. Fərz edək ki, hə birinci etap bunla oldu. Sonra ki onu sıxdı, buraxdı həmin suyu və yenidən deyək ki, mütləq su gəldi, onun üzərinə yenə töküldü və ikinci dəfə yenə ordan yuyuldu, çıxdı. Ən azı bu 2-3 dəfə baş verir. Bir neçə dəfə ki, fırlanma belə deyək ki, həmin o müddətində 2 dəfə ən azı mütləq su ilə yuyulma baş tutursa, seyd budur ki, parçalanma da müəyyəq olacaq. Yox, bir dəfə olsa, bir dəfə olsa. Təbii ki, paçlanma olmayacaq. Çünki sidiklə necis olmuş şey gələ ən azı 2 dəfə yulmalıdır. Bu birinci suala cavab. İkinci sual da buydu ki, paltaryanın özü də paçlanır yoxsa yox? Paltaryanın özü yoxsa necis qalır? Seyd Bürkin nə amm tuta hər bir təbəiyyə. Təbəiyyət yolu ilə Paltaryanın özü də paçlanır. Təbiiyyət yəninə o paltar yuyulduğu, paçlandığı əsnada həmin o paltaryanın özü də paltara tabe olacaq paçlanma prosesində elə paltaryanın özü də paçlanacaq. Bu ikinci suala cavab. 3-cü sual nə idi? 3-cü sual dedik su qaynar, isti olduğu təqdirdə buxarlanma olur və ə paltarın içinin dam tərəfində, yan divarlarında buxar qətirlərlə damcılara çevrilir və paltarın üzərinə tökülür. Seyyid buyurur ki, "Layu adizalich ila tana jusul məlabis fi məvridis sual." Sizin sualda qeyd etdiyiniz surətdə buyurur ki, paltarların necis olmağına gətirib çıxarmır. Yəni sizin qeyd etdiyiniz fərziçi var sualda. Bu heç də paltarların nəcis olmağına gətirib çıxarmır səbəb də olmur, narahat olmağa da dəyməz. Əziz möminlər, bu istiftaatdan nəticə ələ gələn bu oldu ki, elə burada deyilənlərə baxsaq, bir də adətən indiki dövrümüzdə olan paltaryanlara baxsaq görərik ki, elə paq edir, heç bir narahat olmağa da əsas yoxdur. Yəni biz e Sistanə Ağanın rəsmi saytından bu istiftaatı ona görə oxudum ki, yəni əlimizdə olan rəsmi məlumat budur. E, yəni bunun xülasəsini bir yerə yığsaq burdan nəticə budur ki, bəli, pak edir. Sadəcə bunu e, geniş şəkildə elə mən də yazılanı oxudum ki, ta o prosestən xəbərdar olasınız. Yəni burda işdə əgər bir nəfərin evindəki paltarı yuyan Eh bu qaydada yox, başqa qaydada bundan deyilən. Təbii ki, burada sidiyi qeyd elədi. Ola bilər heç insan var ki, sidiklə bulaşmış paltarı çöldə məsəl üçün deyək ki, sidiyin aradan aparır 2 dəfə, daha sonra atır ora, heç bir eybi yoxdur. Yaxud sidiklə bulaşmışları atıb yumur orada ixtiyarı var. Qana bulaşmış, məsələn, başqa nə? Sair gayit ola bilər. Üz istəyirəm sperma məni ola bilər fərqi yoxdur. Seyid burcu bir dəfə sidikdən başqa nə necislər və onları paket edir. Sidik üçün ən azı 2 dəfə olmalıdır. Və belə də baxanda görürük ki, indiki paltaryuyanların işinə baxsaq görərək elə pakda edir. Narahat olmağa dəyməz. Cüməən edirəm bu istiftahatdan paltaryuyan maşınların hökmü məlum oldu. Assalamu alaykum və rahmetullah və, və bərəkətuh.